Molla Pənah Vaqif. Mehribanlık görmeyip bir mehli qadən küsmüşəm. Gündə yüz al eyleyən qəlbi qəradən küsmüşəm. Dedim şirin söz, bir şey ondan dadmadım. Bu sebepten ağzı şeker, dilrubadan küsmüşem. İstedim, sındırdı könlüm şişesini. Daş bağırlı sağı sahib cefadan küsmüşem. Küsərlər bir məsəldir xalqara. Küsdüyüm bica deyildir, aşinadan küsmüşəm. Gördüm əvvəl ki binasın yarılıq etmək deyil, Vaqifa əsli budur, mən bu binadan küsmüşəm. Həsən Turabov.